Salam, qəbul imtahanı suallarımız davam edir. 17-ci sual uyğunluğu müəyyən edin. Qeyri-müəyyən inteqraldır. Yəni, topluda tam var demək olmaz, amma inteqral 6 ifadəni topludan tanıyırıq. Bəli, əslində topluda var. İnteqral 6 ifadə qeyri-müəyyən inteqral. Qeyri-müəyyən inteqralla var. İnteqral 6 ifadə trigonometrikdir, amma bucağın 2 qat desturlarına görə. İndi bu ifadə də problemli deyil. Yəni, ludur demək olar. Amma deyim 11-ci sinif riyaziyyat kitabına daha yaxındır. Mənki toplu. Aydındırmı? İzaha keçmədən öncə sizə yenə bir sürprizim var. Ekrana diqqətlə baxın. İnteqral növü ümumiyyətlə mənim kanalımda tam qaydalar olaraq izah olundu. Amma misal olaraq bircə dənə misal ayırdım. Misal olaraq bir nümunə ayırdım. Onu topludan yox, 11-ci sinifin dim reziyyat kitabından uyğunluğu müəyyən edin tipini ayırdım. Gördünüzmü? Yəni, qeyri-müəyyən inteqralı ayırdım, uyğunluğu müəyyən edin ayırdım və tipini də eyni ayırdım demək olar. Bəli, bəli, bəli. Bax, bu hissəyə diqqət edin, indi mənim izahımda da onu görəcəksiniz. Bax, bəli. Nə olsun ki, biraz fərqlənir. Amma odur, odur demək olar. Bəli, indi isə izahımıza başlayaq. Bəli, integral 6 ifadə kublar cəmi, sürətindəki ifadə kublar cəmidir. Biz onu kublar cəmi kimi ayırırıq. Yəni, A kub plus B kub kimi baxsaq. A plus B vur. A kvadrat minus AB plus B kvadrat. Yəni, kosinus kvadrat X düzdür muşayalar. Və kublar cəmini vurğulara ayırdıq. Onun ikinci tərəfi deyilmi məxrəcindəki ifadə? Uşaqlar, odur. Bəli, odur. Çünki sinus kvadrat x üstə kosinus kvadrat x birə bərabərdir eyniliyə görə. Ona görə 1 minus sinus x kosinus x özüdür ki, var. İxtisar olunur. Və sinus x üstə qalır kosinus x qalır integral 6 ifadədə. Və onların ibtidailərini tapırıq. Sinus x-ın ibtidaisi mənfi kosinus x-də, amma kosinus x-ın ibtidaisi sinus x-də. Bax, belə, plus c, integral sabiti. İndi cavablar yanımdadır uşaqlar. Yəni, orada 1-ə uyğun gələn, yəni kitabçadan mənfi B variantıdır. Yəni, 1-ə uyğun gələn B variantıdır uşaqlar. İkinci bəndə belə birdir. Bax, bu mənim tipimdir. Bax, bu mənim tipimdir. Yəni, hissə ayıracağım. 3 böl kosinus kvadrat x minus kosinus kvadrat x böl kosinus kvadrat x. Olar mı? Olar. Dx yazmadım şeylər, problem olmaz. Və 3 böl kosinus kvadrat x. Yəni, ayrı-ayrı inteqrallarına baxıram. Burada ixtisar gedir kosinus kvadrat x-lar, 1 qalır, belə. O isə 3 böl kosinus kvadrat x, yəni 1 böl kosinus kvadrat x kimi baxsam ona, uşaqlar, 1 böl kosinus kvadrat x-ın ibtidaisi tangens x-də. Və deyilmi? Belə. Minus 1-in ibtidaisi x. Bax, belə, plus c yazdım. Aydın oldu mu bu isə? Yəni, 3 böl kosinus kvadrat x-a mən 3 vur 1 böl kosinus kvadrat x kimi baxsam. Aydındı mı? Ona görə. Tamam. Üçüncü bəndi də mənim tipimdir. Yenə ayıracam. Yəni, 3 böl sinus kvadrat x minus sinus kvadrat x böl sinus kvadrat x kimi. Belə. Bərabər. İndi uşaqlar. İstərsəniz... İstərsəniz, inteqralları ayırmayım, heç problem yoxdur. Yəni, 3 böl sinus kvadrat x-ı bir dənə belə baxaq. 3 vur 1 böl sinus kvadrat x kimi baxaq. Minus 1, bunlar ixtisar olunur, belə. İndi tapaq, 3 vur. 1 böl sinus kvadrat x-ın ibtidaisi mənfi kotangens x-də. Belə. Minus 1-in ibtidaisi isə x-də. Üçdə qalibçəyə. Baxın. Üçüncü bəndə uyğun olan variant. İndi o problem deyil, əsas odur ki, mən sualı göstərirəm. Baxın, A variantıdır, 3-ə gedən, bəli. Amma 2-ni deyəsən yazmamışdım, bir dənə onu da yazmışlar. 3 tangens x minus x. Tamam, C variantı. Belə. Bu qədər, sağ olun.